Salam, hər vaxtınız xeyirli olsun. Xəbərimiz var, efirdədir. Studiyada Murad İbrahimoğludur. Xətaydə 20 illik ağaclar kəsilib. Hadisə rayonun Məhəmməd Hadi küçəsində baş verib. Ərazidə yaşayan sakinlərin sözlərinə görə kəsilən ağaclar tut və qovaq ağaclarıdır. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Dövlət Ekoloji Təhlükəsizlik Xidmətinin əməkdaşları sözü gedən ünvanda olublar. Araşdırma nəticəsində məlum olub ki, ağaclar gecə saatlarında kəsilib. Onların kimliyini müəyyən etmək məqsədi ilə hazırda hüquq mühafizə orqanları tərəfindən araşdırma aparılır. Buralarda da əhmişlər ağaclar, Eldar Şamı, gözəl göçə ağaclar idi. Hamısını gecə ilə məhv elədilər. Kimlərdir, nədir, nətərdir onu bilinmir. Kəsilən ağaclarla bağlı hal-hazırda Bakı Şəhər Yaşılınlaşdırma Təsərrüfat Birliyi ilə birgə hər bir kəsilən ağacın yerində bir neçə mühitə uyğun ağacın əkilməsi nəzərdə tutulub. Zaqatalanın Əliabad qəsəbəsindəki 4 nömrəli məktəbin şagirdləri bir neçə gündür qonşu məktəbdə təhsil alırlar. Səbəb isə təhsil ocağına düşən ildırımın yanğına səbəb olmasıdır. Düzdür, alov sinif otaqlarına keçməyib, lakin yanğına müdaxilə zamanı onlar yararsız hala düşüblər. Qəsəbənin ən böyük və müasir təhsil ocağının yararsız vəziyyətə düşməsi məktəbin kollektivini pərişan edib. Hazırda burada oxuyan şagirdlər yaxınlıqdakı məktəblərdə təhsillərini davam etdirirlər. Yaxın ərazidə bizim Əliabad qəsəbə 3 nömrəli tam orta məktəbi var. Həmin məktəbdə gün ortasını biz işlərimizi davam etdirəcəyik. İlkin ehtimallara görə yanğın məktəbin damından yıldırım vurması nəticəsində başlayıb. Alov qısa müddətdə şiddətlənib. Əsl mənzərəni görmək üçün biz də 3 mərtəbəli binanın damına qalxdıq. Yanğının qarşısını almaq və sinif otaqlarına keçməsi məqsədi ilə bura çox miqdarda köpüklənmiş su səpilib. Nəticədə sinif otaqları tamamilə yararsız vəziyyətə düşüb. Yanğının axşamdan söndürülməsinə baxmayaraq, hələ də məktəbdən kəskin yanıq qoxusu gəlir. Təhsil ocağının demək olar ki, bütün mərtəbələri suya qərq olub. Artıq Şəki-Zaqatala Regional Təhsil İdarəsinin nümayəndələri məktəbə baxış keçirib və tez bir zamanda təmirə başlanılacaq. Qeyd edək ki, 3 mərtəbəli 360 şagird yerlik məktəb binası 2007-ci ildə istifadəyə verilib və burada 190 şagird təhsil alır. Rasim İslamov, Bəxtiyar Atayev, Anar Abbasov, İTV Xəbər, Zaqatala. Göranboyun bir neçə kəndi elektrik enerjisi baxımından əziyyət çəkir. Xüsusilə də Buluslu kəndi. 1500 nəfərə yaxın əhalisi olan kənddə sakinlər gözlərini avtomagistralda yanan elektrik dirəklərinə dikiblər. Çünki Boluslu qaranlığa qərq olsa da, Qazax avtomagistralının Görandan keçən hissəsi fasiləsiz elektrik enerjisi ilə təmin olunub. Bakı-Qazax avtomagistralının Görandan keçən hissəsindəyik. Günorta saatları olmasına baxmayaraq, gördüyünüz kimi gecə işıqlandırılması lämpələri hələ də yanır və bu hal aylardır ki, davam edir. Sakinləri qıcıqlandıran isə odur ki, avtomagistralın düz yaxınlığında, Boluslu kəndində elektrik enerjisi hazırda yoxdur. Uzun müddətdir gecə gündüz demədən yanan lampalar Boluslu kənd sakinlərinin göz dağına çevrilib desək, yalan olmaz. Dediklərinə görə köhnəlmiş transformatorların və yamaqlı elektrik xətlərinin istismar müddəti çoxdan bitib. Nəticədə bir balaca meh və yüngül yağıntı olan kimi yüksək gərginlikli xətlərdə ya qırılma yaranır, ya da qısa qapanma baş verir. Elə ötən gecə də eyni hal yaşanıb. İşıqlarımız çox bərbaddır, transformatorumuz köhnədir. Belə havada işıqlarımız keçir, xaladeniklərimiz yanıbdır. İçməli suyumuz yoxdur, hər bir şeyimiz işıqlandı, suylandı, da yoxdur. Kənd sakinlərinin sözlərinə görə qonşu Eyvazlılar, Məşədi Qaralar, Nərmanlı kəndlərində də elektrik enerjisi sarıdan problemlər var. Elə çəkiliş edirdik ki, Göranboy elektrik şəbəkəsinin əməkdaşları əraziyə gəldi və yaranan qəzanın aradan qaldırılması işlərinə başladılar. Azərşıq Açıq Səhmdar Cəmiyyətindən öyrəndik ki, artıq Boluslu və Eyvazlılar kəndlərinin işıq sisteminin yenidən qurulmasına başlanılıb. İlkin olaraq taxta dirəklər dəmir beton dirəklərlə əvəz olunacaq. Xətlərin çəkiləcəyi yerlərdə ağaclar budanacaq. Gələn aydan kəndin elektrik problemi öz həllini tapacaq.
Qaldı ki, avtomagistralın Görandan keçən hissəsində elektrik direklərində işığın günün bütün saatlarında yanmasına Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyindən bildirildi ki, bu texniki problemdir və artıq aradan qaldırılıb. Sujet efirə hazırlanarkən isə sakinlərdən onları təəccübləndirən bir xəbər öyrəndik. Dediklərinə görə elektrik dirəkləri ilə bağlı problem həll olunandan sonra indi avtomagistralda nə gündüz işıq yanır, nə də ki gecə. Tahirə Teymurqızı, Ramin Mehdi, Aysən Ələkbərova, İTV Xəbər, Göranboy. Birinci sinifə gedəcək övladını özü elektron qeydiyyatdan keçirə bilməyən və ya internet resurslarına çıxış imkanı olmayan valideynlərə şad xəbərimiz var. Belə ki, onlar alternativ qeydiyyat mərkəzinə müraciət etməklə uşaqlarını birinci sinifə qeydiyyatdan keçirə biləcəklər. Bununla bağlı paytaxtın 12 rayonunda alternativ qeydiyyat mərkəzləri fəaliyyətə başlayıb. Eyni zamanda 5 və 7 saylı asan xidmət və təhsil texnologiyalar mərkəzində elektron sənəd qəbul aparılır. Valideynlərin bu mərkəzlərə müraciət edərkən övladlarını özləri ilə aparmasına ehtiyac yoxdur. Belə dəyərli izləyicilər, xəbərimiz vardan bu saata bu qədər. Efirimizi isə həmkarım Günel Davud İTV Xəbərin 18 buraxılışı ilə davam etdirir. Günelər, vaxtınız xeyir olsun. Salam Murad. Buyurun, söz sizdədir. Təşəkkür edirəm.